Qardaş şəxsiyyət vəsiqəsini götürdü, yaxınlaşdı mağazamızda. Gördük faralar pis günlərdir, həqiqətən də bərbat günlərdir, dumanlılardır eyni qaydada və arxa stopların görünüşünü dəyişmək istəyir. Normaldır zavodda, amma görünüşünü dəyişmək istəyir. Təklif elədi ki, bizdən 4 topa faralar alsın və Elantran Dragon stoplarını bəyəndi. Arxasında difuzer zavodka yerinə və dumanlılar. Dumanlıyadakı aydın məsələdir, S19 avtostor ledləri qoyulmalıdır. Qardaş dedi ki, gedişməm yoxdur, ona görə də kredit həll olunana kimi biz ustalarımıza dedik, maşını söktülər. Stoplar söküldü, faralar söküldü, dumanlar söküldü. İlk növbədə hansısa tok sistemi əgər bərpa olunmazsa, o bərpa olunacaq, sonra dumanlı faralar, stoplar və faralar quraşdırılacaq. Dumanlılar, faralar və stoplar keramika şüşələndi, saralmasına, qızarmasına, bozarmasına zəmanət verilir. Və avtomobilimiz hazırdır, stoplarla difuzer göstərirəm, sizə görürsünüz, tam səliqəli şəkildə, ideal vəziyyətdə quraşdırıldı. Faralarımızla, dumanlarımızla eyni qayda tam təhlükəsiz və səliqəli şəkildə quraşdırıldı. Avtomobilin görünüşün 90% dəyişir. Tamam fərqli bir görünüş və Elantraya. Siz də belə gözəl məhsullardan əldə eləmək istəyirsə, yaxınlaşırsınız avtostor mağazalarına. Babəş perspektivində də var, Nərmanovda da var. Yaxınlaşırsınız tam kartla, bir kartla hissəsi ödəyə bilərsiniz və yaxud da tək şəxsiyyət vəsiqəsindən kreditlə belə gözəl məhsullar əldə eləyə bilərsiniz. Xeyirli olsun.